Dünən, martın 5-də Xankəndi ətrafında baş verən qarşıdurmada şəhid olan Azərbaycanlı əskərlərə ruslar atəş açıb. Bu barədə jurnalist Xəyal Əzizbəyli öz Facebookunda erməni jurnalistə istinadla məlumat paylaşıb. Tez-tez Xankəndinə gedib gələn erməni jurnalistlə danışdım. Dedi ki, dünən baş vermiş insidentin yayılmış video görüntüləri rusların dronu vasitəsilə çəkilib. Jurnalistin dediyinə görə isə hadisə belə olub. Azərbaycan tərəfi ermənilərin maşınını gördükdən sonra ona yaxınlaşaraq atəş açmağa başlayıb. Maşın dayandıqdan sonra yaxınlaşıb qapısını açıb içəri atəş açıblar. Daha sonra Azərbaycan tərəfi ərazidən uzaqlaşanda ermənilərin maşınını 1,5 kilometr aralıqda müşahidə edən rus maşını gəlib və ruslar açıq hədəfdə olan azərbaycanlı əskərlərə atəş açıblar. Hadisəni başdan sona kimi Azərbaycan tərəfinin dronları da çəkib. Bu, erməni jurnalistin mənə dedikləri idi. Azərbaycan əskərinin xəbərdarlıqsız atəş açması yaxud da ilk atəş açan tərəf olması haqda deyilənlər yayılan videoda görsənmir. Videoda artıq sıradan çıxarılmış ermənilərin maşını və ətrafında olan 3 azərbaycanlı əskər görünür. Əskərlərin heç biri yaralı deyil, yəni ilk atışmada bizimkilərdən heç kimin burnu qanamır. Əskərlərimiz geri qaydanda onlara atəş açılır. Aşağıdakı foto ermənilərin yaydığı videodan skrindir. Əskərlərimiz maşından bir neçə yüz metr aralandıqdan sonra onları atəşə tutublar. Ermənilər də yazıb ki, Azərbaycan tərəfi geri çəkiləndə itki verib. Videoda bizimkilərə kim atəş açıb, hardan atəş açılıb görsənmir. Baş verənləri çəkən erməniləri ötürən ruslardır. Onlar da öz əskərlərinin hardan gəlib bizimkilərə necə atəş açmalarını təbii ki göstərməzlər, əgər iddia doğrudursa. İddianın doğru olma ehtimalı mənə görə yetərincə yüksəkdir. Azərbaycan tərəfdən də bu iddianı edənlər var. Hadisənin video görüntüləri bizim Müdafiə Nazirliyində də var. Ruslardan qorxmayıb, görüntüləri yaysalar bütün suallara aydınlıq gələr, deyə o bildirib. Həmçinin Xəyal Əzizbəylinin statusuna rəy bildirən araşdırmaçı jurnalist Hafiz Babalı bu fikirlərlə razı olduğunu yazıb. Stat. Yayılan video materiallardan görünür ki, hərbçilərimiz arxadan narahat olmadan, arxayıncasına geri çəkilirlər. Səbəb onları təqib edən erməni silahlılarının olmamasından əminlikdir məncə. Bu baxımdan hərbçilərimizə atəş açanların ruslar olduğunu, yaxud ermənilərin rusların tam yanında atəş açdığını güman edirəm. Statın sonu.